Bismillah, itbonu qaragilə dəmləməsi. Demək, bir xörək qaşığı yemişəm. Bu 2. Bir xörək qaşığı da itburnu. Bismillah. Bir miqdarda pörtüşan yarpağı. Bunu rayondan yığmışdım. Qurutmuşam özüm üçün qəşəng belə. Belə, demək, lap ki, bəzi insanlar var ki, məsələn üçün 3 xörək qaşığı da bundan eləyə bilər. İtburnu məsələn üçün, demək, 2 xörək qaşığı bundan, 2 xörək qaşığı məsələn üçün bundan. Göz qaçışıq belə yığılıb, baxın görürsünüz. Hazır. Yemişəm, belə deyim də, ürəyin əməlli başlı dostudur. Deyərəm ki, yəni bundan güclü bir şey axtarmayın ürək üçün. Çox mükəmməl bir şeydir, bax bu. İtburnu da C vitamininə zəngindir. Sonra bu C vitamininə zəngindir. Pörtüşan yarpaqları. Bu bizə nə verir? Bizə demək, ürək qan damar sisteminə çox gözəl fayda verir. Sonra C vitamininə zəngindir, immunitetimiz artır. Mənim çayım budur demək olar. Çox vaxtı mən bunu belə dəmləyirəm, içirəm. Bugün də açığı aclıq günümdür. İnşallah aclıq eləyirəm. Bir də atım bundan. Bu tökülür. Su da qaynar əlavə olunur. Yəni çalışın qara çaydan uzaqlaşın. Valla onda bizə fayda yoxdur. Heç olmasa yaşıl çay için. Ən gözəl də budur. Çalışın bu çox qalsın, dəm alsın. 10-12 saat dəm almalıdır. Heç olmasa bir 8 saat dəm alsın. Burada da axşamdan zəfəran dəmləməsi hazır qoymuşam. İsidib bir çay qaşığı da bal qarışdırıb içəcəm. Bu bizə nə verir? Bu bizim beynimizin inkişafını artırır. Beyin xərçəngindən bizi qoruyur. Ürəyə çox gözəl fayda verir. Gözlərin nurunu artırır. Qalxanvari vəzi gözəl çalışdırır. Çünki tərkibində zəngin selin var.